Salam, Səbail rayonu 91 sayılı məktəbin kimya müəllimi Gülnarə Nəbiyeva. Sizcə, yer kürəsində olan bütün su damcılarının sayından daha çox olan miqdar varmı? Görəsən, maddənin hansı miqdarı ilə hissəcilərin sayını tapmaq mümkündür? Bu suallara cavab tapmaq üçün biz sizinlə bugün maddə miqdarı və maliyyəl kütlə mövzusu ilə tanış olacağıq. Dövrü sistem cədvəlində hidrogenin nisbi atom kütləsinin ayır H bərabərdir 1.10.78, oksigenin isə nisbi atom kütləsinin ayır oksigen bərabərdir 15.10.9994 olduğunu tapa bilərik. Bu kütlələri müqayisə etdikdə, bir oksigen atomunun bir hidrogen atomundan təqribən 16 dəfə ağır olduğu məlum olur. Əgər biz 1.10.78 qram hidrogen və 15.10.9994 qram oksigen atomları götürsək, aydındır ki, hər iki nümunədə olan atomların sayı, yəni N, eyni olacaqdır. Bəs hər iki elementin götürdüyümüz kütlə miqdarında atomların sayı nə qədər ola bilər? Bunu təyin etmək üçün götürdüyümüz nümunələrin kütləsini bir atomun kütləsinə bölmək lazımdır. Bu riyazi hesablamalar ekranda göstərilir. Başqa elementlərin əmələ gətirdiyi bəsit maddələr üçün də oxşar riyazi hesablamalar aparsaq, hər dəfə eyni ədədin 6.2 vurulsun 10^23 alındığını görərik. Yəni, ayır karbon təqribən 12, ayır kükür təqribən 32, ayır azot təqribən 14-ə bərabərdirsə, onda deyə bilərik, 12 qram karbon, 32 qram kükürt, 14 qram azotda da eyni ilə 6.2 vurulsun 10^23 sayda atomlar olmalıdır. 6.2 10^23 ədədi məşhur İtalyan alimi Amadeo Carlo Avogadro'nun şərəfinə Avogadro ədədi adlandırılmışdır. Na ilə işarə olunur. Avogadro ədədi Na bərabərdir 6.2 vurulsun 10^23. Bu ədəd çox böyük olduğundan praktiki hesablamalarda istifadə etmək əlverişli deyildir. Buna görə də Avogadro ədədi qədər atomların sayını ifadə etmək üçün mol adlanan vahid qəbul edilmişdir. Karbon izotopunun 12 qramındakı atomların sayı qədər hissəciyi, yəni atom, molekul, ion və s. olan maddə miqdarına mol deyilir. Mol sözünün fransız dilində tərcümədə mənası çoxluq deməkdir. Buradan bilə nəticəyə gəlmək olar ki, hər hansı bir atomlu bəsit maddənin bir molunda Avogadro ədədi, yəni 6.2 vurulsun 10^23 qədər atom və ya istənilən mürəkkəb maddənin bir molunda eyni ilə Avogadro ədədi miqdarında molekul olur. Eyni ilə deyə bilərik ki, hər hansı iki atomlu bəsit maddənin bir molunda Avogadro ədədinin 2 misli qədər, yəni 2 vurulsun 6.2 10^23 atom olmalıdır. Avogadro ədədi yer kürəsində olan bütün su damcılarının sayından daha çoxdur. Bir çox kimyaçı, alim və tədqiqatçılar Avogadro ədədinin çox böyük və onu təsəvvür etməyin nə dərəcə çətin olduğunu araşdıraraq, elmi tədqiqatlar aparmış və bu elmi tədqiqatlar əsasında bir çox maraqlı faktlar üzə çıxarmışlar. Afrikanın şimalında yerləşən Böyük Sahara səhrasında qum hissəciklərinin sayı 3 mola yaxındır. Kainatda təxminən en Avogadro sayda ulduz var. Daha bir misal, əgər 1 mol sayda kağız dollarlar götürsək və onunla yerin bütün materiklərini 2 kilometr qalınlığında sıx layla örtmək olar. Sonuncu misal, hətta qədim şərq əfsanələrinin motivləri əsasında yaradılan nağıllar ölkəsində telinin uzunluğu 1 kilometr olan qaya yerləşir. 100 ildə bir dəfə bu qayaya bir qarğa qonur və o, dimdiyini ona sürtməklə təmizləyir. Hər dəfə bu qaya 0.10.1 qram qədər ovxalanır. Qayadan bir dənəcik qalmayana qədər keçən illərin sayı Avogadro ədədindən də kiçik olduğu faktı alimlər tərəfindən araşdırılıb. Maddənin bir molunun qramla ifadə olunmuş kütləsinə
malyar kütlə deyilir. Beynəlxalq vahidlər sistemində malyar kütlənin vahidi kilogram bölünsün mol ilə ölçülsə də, məktəb kursunda əsasən qram bölünsün mol vahidindən istifadə edilir. Riyazi hesablamalar göstərir ki, maddənin molyar kütləsi qramlarla ifadə olunduqda, ədədi qiymətcə, əgər o atomlardan təşkil olunursa onun nisbi atom kütləsinə və ya molekullardan təşkil olunursa nisbi molekul kütləsinə bərabərdir. Deyilənlər müqayisə üçün ekranda göstərilir. Müqayisədən göründüyü kimi, maddələrin molyar kütləsi vahidinə görə nisbi atom və ya nisbi molekul kütlələrindən fərqlənir. Yəni, molyar kütlə ölçü vahidinə malikdir. Yuxarıda yazılanlardan məlum olur ki, molyar kütlə anlayışı həm kimyəvi elementlərə, həm də molekulyar və qeyri-molekulyar quruluşlu, bəsit və mürəkkəb maddələrə tətbiq olunur. Maddələrin molyar kütləsi və Avogadro ədədindən istifadə etməklə istənilən bir maddənin bir molekulunun və ya bir atomun kütləsini hesablamaq mümkündür. Bu riyazi hesablamalar ekranda göstərilir. Maddələrin molyar kütləsi ilə onun maddə miqdarı nü və ixtiyari kütləsi m arasında aşağıdakı asıllıq düsturları mövcuddur. İndi isə gəlin, molyar kütlə mövzusu əsasında bir neçə hesablama məsələlərinin həllini nəzərdən keçirək. Bununla da biz sizinlə maddə miqdarı və molyar kütlə mövzusu ilə tanış olduq. Diqqətinizə görə minnətdaram.